Salih Rüstemliyə azadlıq tələbi ilə fəvvarilər meydanında etiraz aksiyası keçirən şəxslər Sabahil rayon ərazisində yerləşən 39-cu polis bölməsinə aparılıb və 4 saata yaxın zaman ərzində orada saxlanılıblar. Saat 19 radələrində tək-tək buraxılan aksiya iştirakçıları olan xanımlar onlara saxlanılarkən fiziki şiddət göstərildiyini bildirirlər. Təfərrüatlar video reportajda. Polis bölməsində yenə ənənəvi prosedur qaydaları portaldan ağ çıxarırlar və sənət izahat alırlar belə. Sadəcə adam çoxdur, bir 30 nəfər falan olar yəqin ki. Adam çoxdur, Tofiq Yağub da buradadır. Öncə xanımları buraxdılar, sadəcə adam çox olduğu üçün izahat almaq uzun çəkirdi. Ona görə bu qədər yubandılar, ama yəqin ki, hissə isə birazdan buraxacaqlar. Tofiq Yağubdan bağlı, çünki gələndə gördüm ancaq, onu başqa otağa apardılar. Yenə prosedur qaydaları falandır, ama hələ də gözlədim, mən görmədim, ama bir nəfər gördü ki, bir otaqdan. Mən çox narahatam ki, nəsə eləyə bilərlər ona və atada bundan apara bilərlər. Onu qeyd elədi ki, mənim bir polis maşına minlərə kimi döyə-döyə mindiriblər məni. Mindiriblər. Çünki mən görmədim, mən ayrı maşında gəlmişdim. Mən gəldim, məndən sonra ata gəldi. O da elə gəldi, bir 10 dəqiqə gördüm, sonra başqa otağa saldılar, saat falan belə almaq üçün. Və hələ də gözləyirik, yəni görməmişəm ondan bəri, gözləyirik görək nə vaxt buraxacaqlar. Sonra məlum oldu ki, ancaq deyəsən ağrı kəsici vurublar, başqa bir heç nə bilmirlər və hələ də ki, orada otaqda halsız vəziyyətdə oturub qalır orada. Mən Aynur Dadaşova, Paşa qızı. Atamı zorakılıqla maşına bastılar, deməli, qolum qırdılar, başına vurdular mənim atamı və gətirdilər bu bölməyə. Atam bir qolum itirib. Deməli, Skoru gəldi, skoruya məlumat verildi ki, aparma iynə vur, sakitləşdirici iynə vurdular və skorunu yola saldılar, getdi. Hal-hazırda da saxlanılıb polis bölməsindədir. Mən saat 3-ə qalmış radələrdən polis bölməsindəyəm. Gəldim Fəvvarələr meydanına, orada elə bir dəfə Salih qardaşım da onu azad edin, ona azadlıq deyirəm. Çöktadı, götdülər, atdılar, maşına gətdilər, saldılar. Burada da izahatsa qaldılar. Qardaşım səhəti çox biz. Çox biz. 26 gündə aclıq eləyir. O insan necə ola bilər? 58-59 yaşında insan. 26 gündə. Vəziyyəti yaxşı deyir. Bu gündə getdik görüşə. Görüş də deyirmək də. Kim olmaz. Qayıtlıq gəldi. Bura gəldi. Mən də düşdüm elə iki kəlmə. Qardaşıma azadlıq istəyirəm. Qardaşım orada ölür. Götürdülər, atdılar, maşına gətdilər. Qardaşımı azadlıq istəyirəm. İlham Əliyev qazadır, qardaşımı azad eləsin. Susuz yerə, 7 il birə iç verir, şərliyib salıb ora. İndi də öldürür orada. Azadlığını əlindən almışdı. İndi də ki, ölmə məhkumu qardaşım. Sonra orada Paşa Dadaşzadənin qovusunu sındırıblar. Həkim çağırıblar, həkim gəlmədi, ya gəldi, xəbər olmadı ondan. 20-25 nəfər var orada. Tofiq Yağubunu gördünüzmü? Tofiq Yağubunu ayrı otağa saldılar. Hələ indiyənə kimi ondan bir xəbər ala bilmiyoruz. Onlar ayrıca izahat alınmış. Elə başına salanda bir də barbə kəsənini yerlə silirlər. Alnı buradan sıyrılır. Paşa Dadaşzadənin qolusunu, qolunu... Təcili yardım çağırılıb. Təcili yardıma zəng elədilər, amma deyəsən gəlmədi. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.